Nizami rayonunda piyadanın xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Heydər Əliyev prospektində metronun Koroğlu stansiyasının yaxınlığında qeydə alınıb. Belə ki, taksi fəaliyyəti ilə məşğul olan Samir adlı şəxs idarə etdiyi Raven markalı avtomobillə prospektin yüksək sürətli hərəkət zolağı ilə gedərkən qarşısına təxminən 50-55 yaşlı naməlum şəxs çıxıb. Bu zaman Raven piyadalar üçün nəzərdə tutulmayan yerdən yolu keçmək istəyən piyadanı vurub. Yaralı ağır vəziyyətdə xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Əraziyə Nizami rayon polis idarəsinin və dövlət yol polisi əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır.